təşəkkür edirəm ilk öncə. Əziyyət çəkmisiniz. Bizim bu dükanın fəaliyyəti ilə maraqlanırsınız. Demək, qısa tarixin danışmaq istəyirəm sizə. Təbii ki, hər bir proyekt kimi, bu da ilk öncə, bu proyekt də ilk öncə nəzəri olaraq düşünüldü dostlar tərəfindən. Yəni, onların, mənim dostlarımın təkidi ilə bu proyekt reallaşdı, həyata keçdi. Ötən ilin dekabr ayının 16-sında fəaliyyətə başlayıb bu dükan, bu yardım dükanı. Adı ehtiyacın varsa götür, ehtiyacın yoxdursa gətir adlı bir dükan açıldı. Düşünüldü bu, haradan başlamaq lazımdır. Tədrici o təşkilatı, qaydalarını sizə deyirəm. Düşünüldü və yer müəyyən olunandan sonra biz başladıq elanlar verməyə və mənim demək, daimi işlədiyim Xırdalan 2 saylı orta məktəbin şagird və müəllim kollektivi ciddi dəstək oldu, başda Ədalət xanım olmaqla. Bu valideynlər, şagirdlər istifadə eləmədikləri ayaqqabı, geyim, bunları həvalə elədilər bizə. Və biraz obrazda danışsaq, sözün əsl mənasında bu dükanın, belə deyək, mühərriki, hərəkətə gətirəni elə insanlar özləridir. Yəni, biz sadəcə olaraq vasitə çirolundayıq burada. Yəni, insanların bura nə qədər diqqəti varsa, nə qədər yardımı varsa, bir o qədər də bu dükan dinamik işləyir. Və bu müddət ərzində 16 aydır ki, fəaliyyət göstərir. Bu müddət ərzində 1870 nəfər ehtiyaclı insan geyim və ayaqqabı ilə təmin olunub, 300 alə ərzaqla təmin olunub. Təbii ki, bunlar hamısı yardım edən insanların vasitəsilədir. Yəni, burada mən anlayışı yoxdur, burada bir biz anlayışı var. Yəni, o sahanın içindəki o iş prinsipi kimi hər bir hissə öz funksiyasını yerinə yetirir bir sahanın işləməsi naminə. Burada da hamı birləşib, İnsanlar bir tərəfdən, idarə heyəti bir tərəfdən. Elə bax, bayaq görürsünüz, yanımda dükanın içində xidmət edən, könüllü xidmət edirlər. Ləman xanım, Orxan qardaşımızdır, Zəhra xanım var. Əziyyəti çoxdur burada, bu dükanın üstündə. Yəni, bunlar könüllü olaraq zövq alırlar bu işindən. İnsanlara yardım etməklə, onlara öz əlləri ilə geyindirməklə. Bax, belə yəni, məqsədimiz də budur ki, yəni, sözün əsl mənasında biz bu dəqiqə bu işimizi sərgiləmək fikrində, niyyətində deyilik. Biz sadəcə olaraq cəmiyyətə bir səs vermək istəyirik ki, yəni, bizi eşitsinlər və bu sistemə qoşulsunlar, dəstək olsunlar və biz bacardığımız qədər zəif olan, ehtiyaclı olan insanlara yardım edək. Yəni, sözün əsl mənasında həqiqətən görürsən, kimin üçünsə əhəmiyyətsiz görünən bir şey, biz bu dükanda elə adamlarla qarşılaşırıq, görürük ki, onlar üçün çox əhəmiyyətlidir o. Adı bir əsa, görürsən ki, iki dəfə, üç dəfə bir ayağından zədə almış, ayağı sınmış bir adamın əlindən tutur və ondan istifadə edir xəstəlik müddəti, sağlandan sonra gətirir, qaytarır bunu. Yəni, bunlar bu məsələlərə biraz bəsirətlə baxmaq lazımdır. Bir qədər bu məsələlər həqiqi mənada, mənəvi fəzada bir işığın yaranmasına səbəbdir. Hər diqqət eləyə bilsə insanlar hamısı bu məsələlərdə. Demək, dükan saat axşam 6-nın yarısı açılır, 9-un yarısına qədər fəaliyyət göstərir. Hər gün demək olar ki, 7-8 nəfər burada insan, ehtiyaclı insan müxtəlif əşyalarla, belə deyək, məktəb sumkası ilə, məktəb forması ilə, nə bilim, pampersinə, ərzaqla. Ərzaq bizdə hər gün olmur. Ancaq görürsünüz, bəzən bizə yardım edirlər ki, ərzaqı da yəni yardım edəcəz, ərzaqla da kömək edəcəz insanlara. Biz o ərzaqı da aparıb, bizdə siyahı var, həmin o siyahıya uyğun başlayırıq o ərzaqları paylamağa. Elə indi birazdan indi Orxan qardaşımız bir xəstə, bir ailə var, ora ərzaq aparacaq. Yəni, bu
estetik bir görkəmi olmasa da bu dükkanın, keyfiyyət baxımından mənə gəlir ki, insanların vasitəsilə çox işlər görülür burada. Təbii ki, bu bir körpüdür. Təkrar olmasın, burada bir mən anlayışı yoxdur. Burada hamı əl-ələ verib, istəyirik ki, yaşadığımız cəmiyyətdə bir qədər zəif olan, sosial durumu zəif olan insanlara, xəstə insanlara əlimizdən gələn eləyək, mənə elə gəlir ki, bu hər bir müsəlmanın bir məqsədidir, ya müsəlmançılığın, elə dinimizin mahiyyətidir bundur. Təbliğatımız bizim internet səhifəsi açılıb, orada elanlarımızı bildirmişik və belə deyək, şəhərin müxtəlif yerlərinə elanlar yapışdırılıb. Bu vasitə ilə, yəni hələ ki bu, 16 aydır ki bu dükan elə sıravı insanların əli ilə yaşayır, fəaliyyət göstərir. Bizim elə bu məsələ, əsas məqsədimiz elə odur ki, bu hər bir regionda belə bir dükan fəaliyyət göstərərsə, təbii ki, orada yaşayan insanların zərrə qədər də olsa müəyyən problemləri həllini tapacaqdır. Təbii ki, bu elə burada yaşayan, elə bu kəndin içində, bu ərazidə yaşayan nə qədər ehtiyaclı insanlar varsa, qış ayında demək olar ki, paltarla, ayaqqabı ilə təmin olunublar burada kifayət qədər insan. Başqa regionda da açılsa, başqa zonalarda da açılsa, mənə gəlir ki, bu kifayət qədər bir dəstəkdir, əhəmiyyətli dəstəkdir insanlara. Həm ayaqqabıdır, həm geyimdir, ərzaqdır, ev əşyaları olur, yorğan döşək olur, bu cür nə? Yəni, biz yenə deyirəm, insanların əlinə baxırıq. Bizə nə yardım olunursa, biz ondan yardım edə bilirik. Gücümüz hələ ki, bu qədərdir. Yəni, bizim başqa belə, hələ ki, bu qədər. Elə bizim bu təbliğatda məqsəd də odur ki, biraz qüdrətlənək, biraz insanlar əl-ələ versinlər, bizi ilə daha yaxşı işlər görə bilək. Təbii ki, bizə nə qədər çox yardım olunursa, biz də o qədər yardım eləyə bilirik insanlara. Uşaq görürsən, biliyorsan, qapını döyür, bir uşaq gəlir əlində oyuncaq qoyur bura ki, mən istifadə eləmirəm bu oyuncağı. O da bir bərəkət. Bizi dinləyən, yəni bu fürsətdən istifadə edib, onu demək istəyirəm ki, bizi dinləyən insanlar bu məsələyə çox əhəmiyyət versinlər, diqqətli olsunlar. Bu məsələdə, yəni israfçılığın qarşısını alsınlar, onlar üçün əhəmiyyətsiz görünən bir hər nə bir şey varsa burada kimin üçünsə çox əhəmiyyətlidir. Ehtiyacın olduğuma görə gəlmişəm bura. Paltardan zatını götürmüşəm. Bu şəraiti kim yaradıbsa öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Paltarlar bizdə ehtiyac olmadığı üçün gətirdim ki, sağ olsunlar, yaxşı iş təşkil ediblər. Ehtiyacı olanlara versinlər ki, onlar da istifadə eləsin. Bütün hamısına öz təşəkkürümü bildirirəm. Nəinki burada bütün şəhərdə kimin istifadə eləmədiyi paltarlar varsa, gətirib bura versələr yaxşı olar ki, kimlərsə ondan bəhrələnər və xeyrini görər. Bu dükan yaxşı dükandır. Kimin ehtiyacı olur, gəlirlər, paltar götürürlər, hamı razı gedir, təşəkkür edirik, hamıya kömək edirlər, yardımdır. Ehtiyacımız oldu, gəldik, yəni normaldir paltarlardan, yəni verdilər, sağ olsunlar, elimizə gəldi. Bir əməlli polunu götürdük, sağ olsunlar, var olsunlar, gətirənlər də burada təşkil edib verənlər də. Təşəkkür edirəm.